Azər qismət Söndürülmüş işıq Hekayə Soyuqdan üşüyə-üşüyə hündür binanın qarşısına çatdı. Ala qapıdan içəri girməyə tələsmədi. Divara vurulmuş avtomat telefonun dəstəyini götürüb nömrələri yığdı. Alo, həminəm. Sifariş verilən ünvanlara getdim. Niyə evə gəlmirəm? Qəribə söz danışırsan, ey. Kefimdən eləmirəm ki. Bir nəfər qalıb. Deyəsən evdədir, işığı yanır. Çalışacam, 10 dəqiqəyə çıxım oradan. Tək olmaz, əri ilə uşaqları da yanında olar. Yaxşı, yaxşı. Dedim ki, tez gələcəm. Hə, mən də səni. Aha, öpürəm, öpürəm, mən də səni. Sağ ol. Dəstəyi yerindən asıb, əynindəki zərri naxışlı qırmızı xələti düzəldə-düzəldə, özünü tələsik ala qapıdan içəri atdı. Şaxtalı külək kələyini kəsmişdi. Uşaq vaxtı əzbərlədiyi şeirləri yadına salmağa çalışdı. Artıq siyahıdakıların hamısının evinə getmişdi. Bu binadakı müğənni isə siyahıya salınmamışdı. Onlardan yalnız biri zəhmətinin müqabilində pul verməmişdi. Qalanları azdan çoxdan cibinə pul basmışdı. Qaşları çatıldı. Siyahıdakı dördüncü mənzildən çıxıb, elə pilləkənlərdəcə şaxta baba paltarını çıxarıb nəfəsini dərəndə ürəyində deyinmişdi ki, pulsuzluğun üzü qarı olsun. Amma cibinə pul qoyulduqca şənlənirdi ki, hə, həyat gözəldir. Bir yandan da körpələri sevindirə bilmişdi. Hələ onlarla şəkil çəkdirəndə çox atılıb düşmüşdülər. Yaxşı ki, şeirləri bir-birinə quraşdırıb deyə bildim. Eh, yalancı şaxta baba. Niyə yalancı? Mən bilən hər şeydə əla idi. Böylərin də xoşu gəldi. Hə, qaldı bir dənə bu məşhur müğənni. Yəqin indi ərciyəzi onun başını sinəsinə qoyub, canım, bir ili də belə yola verdik, deyir. O da yanağını ərciyəzinin seyrək tüklü başına sürtüşdürüb, hə, ömrümüzdən bir ildə əskildi, deyir. Nə bilim, bəlkə də əri yaxşı olandı. Deyə bilmərəm. Yaxşıdır, pisdir, özü üçün. İndi bu barədə fikirləşməyə vaxtım yoxdur. Məni görəndə bilərlər ki, bu soyuqda 5-10 manatın dalınca qaçanlar da var. Daha həyatın gözəlliyindən dən vuranda ancaq özlərini düşünməzlər. Müğənni 9 mərtəbəli binanın 3-cü mərtəbəsində qalırdı. Şaxta baba ünvanı güclə tapmışdı. Ayaqqabılarını qapının qarşısındakı yumşaq ayaq altına sürtdü. Zəng qutusunun böyüklüyü ona qəribə gəldi. Düyməni bastı. Səs eşidildi. Kimdir orada? Sən demə, danışıq avadanlığıymış. Başındakı papağı düzəldə-düzəldə, sizə qonaq gəlmişəm, dedi. Hə, yəqin indi masanın üstü bəzənib, yemək yiyirlər. Şampana əl açmazlar, 12-yə var axı. Sırsara bağladım burada, bircə qapını açsaydı. Axı, kimdir orada? Dərələrdən yel kimi, təpələrdən sel kimi, saqqalı qırıl bağlayan şaxta baba sizə qonaq gəlib. Qapının o üzündən yenə səs gəldi. Bu evdə uşaq yoxdur və bir də mən şaxta baba sifariş eləməmişəm. Uşağını gizlədir. Elə hər şeyini gizlədir ki, birdən gözləyər. Deyirəm də bu varlılar, niyə gözləymədən belə qorxurlar axı? Mən şaxta babayam, başa düşürsünüz, siz məni çağırmışsınız, mən də gəlmişəm. İçərdən səs gəlmədi. Şaxta baba qarrı aşırımlardan keçib, sıldırım qayaları aşıb, bu soyuqda bir stəkan pür rəngi çay içmək istəyir. Deyirəm bəlkə, əri gedib şampan almağa, bunu da qısqançlığından saxlayıb içərdə, açarı da özü ilə götürüb. İçərdən səs gəldi. Əgər doğrudan da şaxta babasızsa, sizə isti çay olmaz, yoxsa əriyib suya dönər, axıb çaya gedərsiz. O zərri pambıqlı, butalı papağını başından ağır-ağır sürüşdürüb, elə ağır-ağır da aşağı enməyə başladı.
5-6 pillə enmişdi ki, yuxarıdan gürültü gəldi. Qapı açıldı. Saçları çiyinlərinə də qısa kəsilmiş, əynində Yapon xələti olan müğənni onu səslədi. Deyəsən gedirsiz, niyə siz qocalar uşaq kimi dəymə düşər olursunuz, hə? Mən qoca deyiləm. Bilirəm, siz şaxta babasız. De yaxşı, qalxın, qalxın yuxarı. O yenə də ağır-ağır addımlarla yuxarı qalxdı. Yorulmuşdu, müğənni gülümsədi. Deyəsən, doğrudan incidiz, ha? Üzr istəyirəm. Duş qəbul edirdim ki, birdən zəng səsi eşitdim. Sizi söhbətə tuturdum ki, paltarımı geyinim. Elə bu vaxtda bizim hörmətli şaxta babamız incidi. Hə, açığı biraz incidim. Gözlənilməz qonağın almacıqlarının qızarması müğənninin gözlərindən yayınmadı. Əsasən də şaxta babanın yorğun görkəmi, pambıq bığının bir ucunun qopması onu güldürdü. Keçin, keçin içəri. Xoş gəlmisiniz mənim kasıb komama. Amma elə bil sizi, hardasa görmüş ama. Ha, ola bilər. Hamımızın mayası bir kişidəndir də, Adəmdən. Bax, onu düz dediz. Yox, yox, ora yataq otağıdır. Keçin qonaq otağına, rahatlanın. Şaxta baba onun şampan dalınca gedən ərinin hər an içəri girəcəyini düşündü. Tez girəcəksiniz? Bilirsiniz, biz sifarişlə işləyirik. Başqa ünvanlara da getməliyəm. Düz 5 ildir ki, müxtəlif səbəblərdən yeni ili öz evimdə qarşılaya bilmirəm. Gah qonaq gedirəm, gah da dostlarımla kafedə, barda ilişib qalıram. Hə, tez getməliyəm, uşaqlar məni gözləyir. Hə, təəssüf. Heç olmasa, bu neçə ildə birinci dəfədir ki, evimə şaxta baba gəldi. Gözləyin, pürrəngi çay gətirirəm. Acdığınız yoxdur ki. Hə, ancaq çay? Aha, yaxşı. Bu evi bəlkə də qış sarayının zümrüddü otağına bənzətmək olardı. Yox, bu ağ oldu. Sadəcə rahatlıq və əyləncə üçün hər cür şərait var idi. Yumşaq taxtın böyründəki kiçik dolabın üstündə, yanakı durmuş çərçivəli şəkillərdə müğənni xoşbəxtcəsinə gülümsüyürdü. Belə adamlar çox yaşayar. Nə qədər alqışlar, təriflər. Mənim təkcə orta məktəbdə keçirilən şəhər festivalında bir dəfə oxuduğum cavanlığın mahnısına görə o qədər əl çalmışdılar ki, indiyəcəndə yuxuma girir. Həyəcanlanıram, müğənniyəsə hər gün əl çalırlar. Belə həsəd aparmıram, ha, sağlığına qismət. Müğənni gümüşü sinidə limonlu çay, mürəbbələr, xarici konfetlər və onların içində ən çox sevdiyi mumunu gətirdi. Üst başındakı ləlcə vahirat onun gözlərini qamaşdırdı. Gördüyü dəmdəsgah fikrindən ayıldı. Müğənni gətirdiklərini səliqə ilə masaya düzüb, şaxta babanı diqqətlə süzdü. Ancaq doğrudan da sizi elə bil hardasa görmüş ama. Dəqiq, axır vaxtlar biraz yaddaşsız olmuşam. Yaşınıza uyğun deyilsiz nəsə. Bura baxın. Bilmirəm bura necə gəlmisiz, hansı sifarişlə, amma mənim uşağım yoxdur axı. Şaxta baba təəccübləndi. Həyətdə, ala qapıda, elə bu mənzildə düşündüyü qara-qura fikirlərinə görə peşmanlıq çəkdi. Özünü danladı. Çox axmaq adamam mən. Niyə uşağınız yoxdur ki? Doğrudan da danışığımı bilmirəm. Qəribə sual verirsiniz. Axı, uşaq olmazdan əvvəl ərə getmək lazımdır. Nə toy duvağımı üzümə çəkmişəm, nə də o duvağı üzümdən götürən olub. Yox, yox, məndən adam olmayacaq. Gör, bayaqdan bu yazıq haqqında ürəyimdə necə pis-pis şeylər quraşdırırdım. Sevdiyiniz olmuyor? Bir nəfər var idi. Onu dəlicəsinə sevirdim. Sonrası da heç nə. İstəyənlərim çox oldu, mənsə daha sevmədim. Deməli, keçmişlə yaşayırsınız. Bəs gələcəklə kim yaşayacaq? Yoxsa uşaqlığınız boynuna ağır yük götürüb ki, sizi gələcəyə aparacaq? Mən bilmirəm. Bəzən gecələr o ümidlə yatıram ki, səhər duranda görəcəm saçları hörüklü, uçları ağ bantlı həmin qızcığazam. Həmin o uşaq ki,
asfalt küçədə təbaşirlə şəkillər çəkərdi, yağış damcıları həmin şəkilləri yub aparar, sonra yenidən çəkərdi. Böyüklərə şeir söyləyərdi, onlar da başını sığallayar, şıltaqlıqla alnına düşən tellərini dağıdardılar. Bəs indi? İndi var bəyəm, indi başlamamış tarixə dönür. Gecikəndə də elə can sıxıcı olur ki, istəsək də, istəməsək də. Yaxşı, biz nə vaxta qədər belə sakit oturacaq? Şaxta baba rolunu nəsə çox pis oynayırsınız, heç məni uşaq kimi sevindirmirsiniz. Sizə şeir deyib mahnı oxuyum? Nə olar, əyləndirin də məni, biraz könlüm açılsın, nə qədər olmasa da bayramda axı. Onun sınıq qəlbini çilikləmək istəmədi. Nə deyirəm, amma mən elə də mahnı zad bilmirəm, ha? Müğənni, eybi yox deyə onu tələsdirir, gözləri işıldayırdı. Şaxta baba zərri xələtinin düyməsini bağlayıb, ağ qotazlı papağını gözünün üstünə bir az da çəkib bığlarına əl gəzdirdi ki, qopub düşməsin. Ciddi, həm də güləriz görkəm alıb, əlindəki zərri ağacını başının üstündə hərrədi, qalın səslə ucadan gülə-gülə hay çəkdi. Mənim şəkər nəvəm, bu gün bayramdır, nə bayramıdır, deyə bilərsən? Müğənni uşaq səsi ilə, babacan, bu gün yeni ili qarşılayırıq, dedi. Nəyirik? Köhnə ilə əlvida deyirik, onu qəlbimizin tarixinə yazırıq. Şaxta baba əyilib onun yanağından öpdü, müğənni ürəkdən güldü. Mənim hiləgər şaxta babam deyəsən fürsətdən istifadə eləyir, ha? Amma məni elə qocalar kimi öpdüz, deyə yenidən uğundu. Ay mənim balaca nəvəm, sənin şaxta babam bura gələnə qədər çox əziyyətlər çəkdi. Təpələrdən gel kimi, dərələrdən sel kimi, dağların bumbuz bulaqlarından su içdi. Ayaqlarına təpər, səsinə güc gəldi. Bəs sən bu qoca babanı nə bilirdin? Səni şirin qoğallarsız, konfetlərsiz qoyaram mı? Hələ bir deyirsən, səni haradasa görmüşəm. Axı mən hər il səni kimi çoxlu-çoxlu körpələrə, nəvələrimə qonaq gəlirəm. Xurcunumdan rəng-bərəng hədiyələr çıxarıb paylayıram, sevindirirəm. Onlarsa rəqs eləyir, şeir deyir, mahnı oxuyurlar. Bəs sən qoca babanı nə ilə sevindirəcəksən, hə? Müğənni boğazının ən incə səsi ilə qışqırdı. Şaxta baba, şaxta can, hardasan bu vaxta can? Ay mənim gözəl nəvəm, məyər şeiri də belə qışqıra-qışqıra deyərlər? Babanın qulağı batdı axı, bəlkə rəqs eləyəsən. Müğənni bəzədiyi küknar ağacının ətrafına yellənə-yellənə dövrə vurub rəqs eləyir, yorulanda dayanır, uşaqlar kimi barmağını ağzına aparıb şeir deyirdi. Şaxta babasa əl çalır, hərdən qol götürüb oynayırdı. Müğənni çox xoşbəxt idi, qısa vaxtda özünü uşaqlığında olduğu kimi hiss eləmişdi. Bundan sonrasısa heç maraqlı deyildi. İndisində maraqlı olan onun bax, bu xoşbəxt anları idi və xoşbəxtliyindən qarşısındakı şaxta babanı qucaqlayıb bağrına basırdı. Özgə, yad adamı özünə doğma bilir, onun əlindən tutub bəzəkli küknar ağacının dövrəsinə fırlanır, şeir deyir, şaqraq səslə gülür, qulağına bir-birinin ardınca qoy üzümüzə gələn yeni il bizə xoşbəxtlik gətirsin, qoy arzularımız çiçəklənsin, qoy heç kim tənha qalmasın, deyirdi. Şaxta baba qırmızı zərri xələtini çıxarıb evdən çıxmaq istəyəndə, müğənni əlini onun cibinə apardı. Oğlan əlini cibinə salanda xeyli pul olduğunu hiss elədi. Yo, götürmərəm, valla, götürmərəm. Xahiş eləyirəm, əlimi geri qaytarmayın. O qədər sevindirdiniz ki məni. O bu sözləri deyib doluxsundu. Gözlərində yaş damcıları muncuqlandı, çənəsinə deyirrəndi. Ağlamaq istədi.
Amma ağlaya bilmədi. Səsi sanki içinə qapandı. İçində qəlbi ağlayırdı. İnanırsınız, müvəqqəti də olsa, o uzaq, əl çatmaz illərimə qaytardınız məni. Pulları isə götürün. Bir də, mümkünsə, yenə gəlin. Nə baxsa? Sizi heç bayram günlərində təbrik eləmirlər? Yox, təbrik deyirlər. Qonaq da gəlirlər. Bilirsiniz, biz çox darıxdırıcı yaşayırıq. Mən də elə, siz də Şaxta babada. İldə bir dəfə Laplandiyadakı evindən çıxır ki, adamları sevindirsin. Kimisinin qapısından, kimisinin sobasından evlərə girir ki, küknar ağacının dibinə, kimisinin sobasından asılan coraba hədiyyə qoyub getsin. Özü də gizlicə. Onun evlərə gəlişini isə heç kim görməməlidir. Özümüz Şaxta babaları fikirləşdik, özümüz də həyatlarını puç elədik. Niyə ki, onları hamı sevir? Lənətə gəlsin belə sevgini. Ömrünün hər ilində yalnız bircə gün sevirlər. Sonrasa qoca yaddan çıxır, qınına çəkilir və yenə də həmin o bir günü gözləyir. Məyər bu həyatdır? Mən bir Şaxta baba olaraq bildirirəm ki, özümü çox xoşbəxt hiss eləyirəm. Hər ikisi gülüşdü. Müğənni yenə də qaşlarını çataraq, budur, saat 12-nin tamamına az qalıb. 12-dən sonra mənim də qonaqlarım gələcək. Süfrə hazırlayacam. Qonaqlarımın qarşısına gülə-gülə çıxacam. Sanki heç nə olmamış kimi. Onlar heç nəyi bilməyəcəklər. Bunu bir siz, bir də mən biləcəm. Şaxta baba, siz isə qeyri-adi, unudulmaz qonaq oldunuz. Aşırımlardan, enişlərdən, sıldırım qayalardan, sırsıralı meşələrdən keçib, bu tənha komama qeybdən, özü də qəfil gəldiniz. Qəfildən də gedirsiniz. Ala qapıdan şaxtalı havaya çıxanda hiss elədi ki, onu iki tərəfdən külək vurur. Təbiətin bu qış gününə verdiyi külək bir də cibini yandırıb daş kimi ağırlaşdıran kağız pulların küləyi. İkinci küləkdən azad olmaq üçün yenidən pilləkənlərlə yuxarı qaçıb pulları müğənninin qapısı ağzında qoyub zəngi bastı və qaça-qaça birinci küləyin ağuşuna atıldı. Müğənni isə pəncərəni açıb onun ardınca baxır, gülə-gülə başını buluyordu. Şaxta baba binanın qarşısındakı telefon köşkünə yaxınlaşıb nömrələri yığdı. Axşamın xeyir, bu yeni il gecəsi sifarişini yerinə yetirdim. Əcəb sürpriz fikirləşmisən. Zövqün yaxşıymış. Necə? Gəncliyində ondan da gözəl idi. Nə bilim. Daha neyniyək? İlk və uğursuz məhəbbətindir də. Saat 12-dən sonra qonaqları gələcək. Heç onun yadına da düşməyəcəksən. Nə deyirsən? Onunla danışım. Ey, bura bax. Mən burada donuram. Sənsə ilk məhəbbətinin xifətini çəkirsən. Bircə bunu deyim ki, onu atmaqla böyük səhv eləmisən. Səs gəlmədi. Dəstəyi astı. Dayanacağa tərəf gedə-gedə neçə dəfə arxaya çevrilib müğənninin pəncərəsinə baxdı. Müğənni daha görünmürdü. Yeni ilin gəlməsinə dəqiqələr qalırdı. Taksiyə əyləşdi. Yenidən arxaya çevrilib onun pəncərəsini tapmaq istədi. Tapdı. Binanın bütün pəncərələrində işıq yanırdı. Müğənninin pəncərəsi isə qaranlıq idi. Deməli, saat 12-dən sonra heç kim onun komasına gəlməyəcəymiş. O, öz işığını söndürmüşdü. Özü də çoxdan söndürmüşdü. Hekayənin sonu.